8 mart, səssiz gəl. Şəhid analarını üzmə. Axı onları təbrik edəcək oğulları məzarda yatır. Böyük yar istəyir səni bəxtəvər, məndən nə küsürsən, nə incəyirsən. Tutub əllərindən apardı səni, söküb bağrımızdan qopardı qardaş. Əcəlin qatara çıxardı səni, o geri dönməyən qatardı qardaş. Bu ömrün yollarında durmağı seçdin, hər kəsin kəfən dediyi bayrağı seçdin. Bizi gözü yaşlı qoyub torpağı seçdin. Oldu mu qardaş gözündə qan yaş? Bizi gözü yaşlı qoyub torpağı seçdin. Oldu mu qardaş gözündə qan yaş? Anam boynunu düşdü, atan qocaldı. Hər kəsin qəlbini sən yara etdin. El oba yığışdı, bağzalı çaldı. Biz sənə toy etdik, sən hara getdin? Biz qara geyindik bəy stolunda, sənsə ağ geyindin toyunda nurlan. Biz hələ qaçırıq həyat yolunda, sən qalib gəldin bu oyunda nurlan. Fələk yarına son zəngi çalma.